Xaçmaz rayonunda 2 fevral Azərbaycan Gənclər Gününə həsr edilən Heydər Əliyev və Vətənpərvər Azərbaycan Gənci mövzusunda tədbir keçirilib. Rayon İcra Hakimiyyətinin başçısı Elnur Rızayev, Yeni Azərbaycan Partiyasının Xaçmaz rayon təşkilatının sədri Məhəmməd Balaqadaşov və gənclər Xaçmaz şəhərinin mərkəzində ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edib, xatirəsini ehtiramla anıblar. Heydər Əliyev mərkəzinin foyesində məktəblərin əl işlərindən ibarət rəsmi əsərlərinə baxış keçirilib. Rəsmi hissədə əvvəlcə dövlətini səsləndirilib. Ardınca ulu öndər Heydər Əliyevin və şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Sonda vətən müharibəsinin iştirakçıları medallarla təltif olunub. Həmçinin rayon ictimai siyasi həyatında fəal iştirak edən, eləcə də idman yarışlarında uğur qazanan gənclər fəxri fərman və qiymətli xatirə hədiyyələri ilə mükafatlandırılıb. Tədbir yerli mədəniyyət işçilərinin hazırladığı geniş konsert proqramı ilə davam edib.